İnşallah bir neçə kəlmə fitrə zəkatı barəsində bir 4-5 dəqiqə sizə məlumat verək. Çünki bu mövzu elə bir mövzudur ki, hər dəfə insan bu mövzuya qayıtmaq məcburiyyətindədir, bəzi məsələləri demək məcburiyyətindədir. Həm də ona görə ki, insanlar daha çox sual verirlər, görsən ildə bir dəfədir deyə bu fitrə zəkatı çoxunun da yadında qalmır. Ona görə də biz də məcbur oluruq ki, hər il bu məsələyə bir daha təkrarən dönək. Fitrə zəkatı bayram axşamında, yəni bu gecəki ay görsəndi, məlum oldu ki, sabah artıq bayramdır. Bəli, həmin o bayram axşamında mənim boynuma gələn fitrə zəkatı vacib olur və mən fitrə zəkatını ayırmalıyam. Bayram da bilirsiniz ki, ayla bağlı olan bir məsələdir. Ayın görünməsi ilə növbəti ayın əvvəli sabit olur. Yəni bilinir ki, əgər bu axşam ay görünsə, bilinsə, hamı görsə və yaxud da ən azından 2 nəfər ədalətli mömin insan görsə və desə ki, biz ayı gördük, bəli, o zaman biz sabah bayram eləyə bilərik. Amma ay görünməsə ki, ehtimalən də görünməyəcək, çünki cihazlar da onu göstərir, ehtimallar da onu göstərir və hələ ki bu gecə bizə fitrə zəkatı vacib deyil. Amma İnşallah ki, sabah axşam ay görünsə ki, böyük ehtimalla da görünə bilər. Ay göründü, inşallah növbəti gün bayram olacaq və həmin o bayram axşamında da mən fitrə zəkatı verməliyəm. Fitrə zəkatı nə qədərdir? Adam başına 3 kilo buğdanın, kişmişin, düyünün özü və yaxud da pulu, dəyərində pulu. Düyü olsun, xurma olsun, yəni bu kimi qida məhsullarından, amma 3 kiloqramdan az olmamaq şərtinə. İndi kim çox vermək istəyirsə, eybi yoxdur. 3 kilo buğda, arpa, kişmiş, xurma, düyü bu kimi qida məhsullarından hesablayıb çıxartacaq və insan həm öz adından çıxartacaq, həm də himayəsində olan, çörəyiyyəni olan şəxslərin adından. Bəzən soruşurlar ki, hamilə xanımın bətnindəki körpüyə də fitrə zəkatı gəlir, xeyr, gəlmir. Nə qədər ki, dünyaya gəlməyib, ona fitrə zəkatı vacib deyil. Bəli, ailə başçısı öz adından, həyat yoldaşının adından və övladlarının adından, bir də o kəslər ki, onun çörəyiyyənidir. Məsələn, bir neçə gündür ki, gəlib bir nəfər onun yanında qonaqdır, onun övladı da olmasa, qohumu da olmasa, heç nəyi də olmasa, amma qonağıdır, çörəyiyyənidir. Onun da adından fitrə zəkatını verəcək. Əlbəttə, hər qonaq yox. Hər qonaq yox. Məsələn, 1-2 saatlıq gəlib qonaq gedib, ona düşmür. O qonaq ki, onun şərti var. Sənin çörəyiyyənin sayıla. 1-2 saatlıq adamın qonağı olub gedirsə, o adamın çörəyiyyəni sayılmaz. Və yaxud da bir dəfə adamın süfrəsindən çörəyiyyəməklə deməli, çörəyiyyən sayılmaz. Odur ki, orada bir müddət insan yanında, həmin o qonaq insanın yanında qalmalıdır ki, o sənin çörəyiyyənin sayılsın. Bəli, çörəyiyyənin sayılan qonağın da adından, hətta müsəlman da olmasa belə, onun da adından çıxartmaq vacibdir və dediyimiz kimi bu fitrə zəkatını çıxartandan sonra insan əgər səhər bayram namazını qılacaqsa, yaxşı olar ki, bayram namazına qədər çıxartsın. Olmasa vaxtı bayram günü günortaya qədərdir ki, günortaya qədər həmin o pulu ayırıb çıxartacaq və müstəhəqqə verəcək. Müstəhəq də kimdir? Müsəlman olmalıdır, 12 imamçı olmalıdır. Bəzi şəriət alimləri buyururlar, hətta namaz qılan olmalıdır və hicab bağlayan olmalıdır, günahkar olmamalıdır. Yəni bu kimi xüsusiyyətləri şərt bilirlər. Amma bəzi alimlər də buyururlar ki, yəni bu ehtiyat vacibə görə belədir əlbəttə. Amma bəzi alimlər buyururlar ki, əsas odur ki, sən verdiyin pulu aparıb günahda xərcləməyəcək. Yəni ola bilər ki, onun ədalətli olması şərt də olmasa, amma şərt budur ki, sən verdiyin pulla aparıb o haram alıb yeməyəcək, içməyəcək. Yəni normal öz halal qazancına, istəklərinə sərf eləyəcək. Və bir adam ki, məsələn, özü fəqirdir, ona vacib deyil. Yəni yoxsuldur, ona vacib deyil fitrə zəkatı çıxartmaq. Bilirsiniz ki, uşağa vacib deyil. Bəli, uşağın adından atası çıxartmalıdır. Onu himayə eləyən şəxs çıxartmalıdır. Amma özünə vacib deyil.
Dəliyə vacib deyil, amma o kiminsə çörəyi yenidirsə, o bunun əvəzindən çıxartacaq. Bəli, fəqirə də vacib deyil, çünki imkanı yoxdur, özü fəqirdir. Bəli, amma bu fəqir kiminsə himayəsindədirsə, o bunun adından yenə də çıxartacaq. Bəli, o ki qabaq qul olub, qula da vacib deyil, ağasının adından vacibdir ki çıxartsın. Amma fəqir birdən özü çıxartmaq istəsə, deyək ki, ailə başçısıdır, özünün ailəsinin, uşaqlarının adından gücü çatan bir məbləği, istədiyi bir məbləği çıxarta bilər, day ona vacib deyil deyə o şərtlər götürülür. Gücü çatan bir məbləği, məsələn, bir 3 manat, 5 manat pulu özü verir yoldaşına, yoldaşı verir uşağına, uşaq verir məsələn o biri bacısına ya qardaşına, bu cür ailə üzvlərində dolandırırlar o pulu və ayırıb qoyurlar ki, fəqirə versinlər. Bəli, o fəqir də seyyid əgər çıxartıbsa, seyyidə verə bilər, əgər seyyid çıxartmayıbsa, qeyri seyyidə verilməlidir. Seyyid olana fitrə zəkatı düşməz, zəkat düşməz. Ona görə də biz baxmalıyıq ki, qarşı tərəf seyyid olmasın. Seyyidə ancaq səhmi imam düşür, malın 1/5-dən olan xumus düşür ki, o seyyidə aiddir, amma fitrə zəkatı isə qeyri seyyidə aiddir. Seyyidə fitrə zəkatı o zaman verə bilərsən ki, çıxartan özü seyyid olsun. Bax, bu məsələlər hər dəfə soruşulan məsələlərdir. Hətta məsələn, bu hökmdə var ki, insan çıxartdığı pulun özünü aparıb verməlidir. Onu nə ilənsə dəyişdirə bilməz, əvəz eləyə bilməz, kiminsə kartına ata bilməz. Bəli, nəzərdə bir məbləğ tutubsa, kartdan fəqirin kartına atmağın eybi yoxdur. Amma belə artıq çıxartıbsa, onu başqasına, başqa pul kimi fəqirə verə bilməzsən, kartına ata bilməzsən. İnşallah yenə də sual-cavab verilişimiz var. İnşallah ki, sabahki gündə sonuncu Ramazan söhbətlərlə bağlı olan çəkilişdir. İnşallah o çəkilişdə də kimin nə sualı olsa, əgər bizə göndərsə, cavab verərik. Bir neçə duanla hamınızı Allaha tapşırırıq. Allahümmə salli ala Muhammed və ali Muhammed. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi Peyğəmbər və ali Peyğəmbərdən bizi dünya və axirət ayrı salma. Muhammed və ali Muhammedin ziyarət və şəfaətini hamımıza nəsib elə. İlahi ibadətlərimizi, dualarımızı, tutduğumuz orucları, qıldığımız namazları ali dərəcədə bizdən qəbul elə. Allah xəstələrimizə tezliklə şifa ver. İlahi əsirlikdə olanlar, işi müşkülə düşənlər, özü dara düşənlər, işlərini özlərinə fərəc ver. İlahi və Rəbbim, İmam Zaman əleyhissalamın mübarək vücudun salamət elə. Şərafətli zuhurunda da təcil qərar ver. Hər kəsin ürəyində nə mətləbi varsa bu əziz günlərə xatir inşallah həmin mətləbi olarsun. Rəva elə, hacətlərimizi rəva elə, müşküllərimizi də həll asan qərar ver. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh.